Birinci Cahan Savaşında müharibəyə nə qədər can atsa da, William Faulkner uçaq məktəbini bitirənədək müharibə sona çatır. Müharibədən cəmi bir böyük əsər yazan yazıcı mahiyyətcə humanist idi və bu, onun sonraki yaradıcılığında daha parlaq şəkildə göründü. İnsanları millətlərə bölməyə etiraz edən Faulknerə görə, bütün insanların mənəvi əzabları və ümidləri eynidir. İnsanları bunlar birləşdirir və zahiri fərqlər, milliyyət, dərinin rəngi, yaşayış yeri, məişət önəmli deyil. Realist yazıcı Sherwood Anderson və Theodore Dreizer'dən çox şey öyrəndiyini desə də, orijinal dəstxətti ilə seçilirdi. Quldar ailəsindən çıxan Faulknerin əsərlərində quldarlıq yoxdur. Faulkneri özü, ətrafı, yaşadığı zaman və məkanla konfliktdə olan insanlar daha çox düşündürür. Onun təsvirləri gerçəyin özüdür. Bu toplumda Tanrı ağlar üçün ağ rəngdə, qaralar üçün qara rəngdədir. Təkcə Faulkner üçün Tanrının rəngi önəmli deyil. Tanrı elə Tanrı rəngindədir. İlgi münasibətlər probleminə həsr etdiyi Avqusta İşıq romanı isə rəngarəng personajlar qalereyasıdır. Bütün bu personajlar Faulkneri narahat edən bir problemə diqqət çəkməyə xidmət edir. Ağdərili irqçilərin hər yeni cinayəti sonraki nəsillərin qəlbinə dəhşətli qorxu, günah və nifrət damğası vurur. Toplumun hər cür ədalətsizliklərinə dərindən nifrət edən yazıcı, oxucuya insanlığın sonda bütün bunlara qalib gələcəyi inamını aşılayır. Faulknerin əsərləri toplumun acı gerçəkləridir. Şəxsiyyəti öz iradəsinə tabi etdirməklə rahatlıq tapan cəmiyyət də bu gerçəklərdəndir. Toplum bu zaman bəzən haqlı olmadığının da fərqində olmur. Onu düşündürən başlıca şey öz iradəsini kiməsə qəbul etdirməkdir. Bu, dünən də belə idi, bugün də. İnsan bəzən ümumi iradənin haqlı olmadığını bilsə də ona tabi olur. Çünki çoxluğun gücünə qarşı dayanmaq daha böyük güc tələb edir. Fərd isə çox zaman buna qadir deyil. Faulknerin əsərləri isə insan tarixçələridir. Bu tarixçələr isə onların yaşadıqları mühitin əksidir. İnsan yaşadığı mühitin məhsulu, iştirakçısı və yaradıcısıdır. Həyat toplumun yazılı qanunlarından daha mürəkkəbdir. Qanunları insanlar yaradır, ədalətli və ədalətsiz. Ədalət isə hər bir halda qanunlardan daha yüksəkdə dayanan əbədi dəyərdir. Cahanda baş verən olayların, insan talelərinin tək yazarı olan Tanrı səbirlidir, müdrikdir. Kimsənin məsləhətinə ehtiyacı yoxdur. Tanrını tələsdirmək mümkünsüz. O, kimə nə yazacağını, haçan yazacağını bilir. Tələsirik. Ən azı bəzi şeylərin başqa cür olmasını istəyirik. Hətta ona sifariş verməyə cəsarət edirik. Bunun başımızdan yuxarı qalxmayacağını bilə-bilə. Tanrının dəyirmanı isə öz işindədir. Üyüdür, uyudur, üyüdür. İnsanların unutqanlığı da yaddaşları kimi qısadır. 1950-ci ildə Nobel mükafatı alan yazıcı təqdimat nitqində yazıçıları ürək həqiqətlərindən, köhnə, əbədi həqiqətlərdən, şərəf və sevgi, qürur və mərhəmət, şəfqət və fədakarlıqdan başqa hər şeyi yaradıcılıq məkanından qovmağa çağırır. Bunlarsız istənilən əsər bir günlük, ölmə məhkum əsərlərdir, deyirdi. Yazıcı həyatın nəbzini tutmalıdır. Sovet ədəbiyyatının rəhbər tutduğu bədnam prinsip istedadların zəhərlənməsinə, sonda repressiyalara səbəb oldu. Faulknerin tapındığı ədəbi prinsiplər kənar ideoloji doqmalara söykənmədiyindən azad sənət əsərləri doğururdu. Yeri gəlmişkən, onun yaşadığı toplumda Quldar-oğlu köləliyə açıq nifrət edə bilirdi. Sovet ədəbiyyatında isə 37-lərdən sağ çıxmış yazıçıların uşaqları köləliyə hətta etiraz edə bilmədilər. Onlar indi də kölə təfəkkürün əsiri və daşıyıcısı olaraq qalırlar. Belələri, toplumun acı həqiqətlərinin, qazi intiharlarının ədəbiyyatını yarada bilməzlər. Onlardan bu ədəbiyyatı tələb edənlər özləri də fərqinə varmadan müqəddəs şəhid ruhuna hörmətsizlik edirlər. Köləlikdən formal azadlıq hələ kölə ruhunun azadlığı deyil. İnsanlıq formal köləlikdən uzaqlaşdıqca onun daha dırnaqarası sivil formalarını icad edir. Faulkner onu insan təbiətinin ən qaranlıq, alçaq cəhətlərini önə çəkməkdə suslayanlara cavabında deyirdi ki, yazıcı insanları yüksəldərək dünyanın biraz saf və təmiz olmasına çalışmalıdır. Bunun üçün yazıcı insana onun yaxşı cəhətlərini deyil, ən pis cəhətlərini, edə biləcəkləri pislikləri göstərməli, insanlara özünə nifrət aşılamadan onları inandırmalıdır ki, o bütün bu naqisliklərdən arına daha yaxşı ola bilər. Yazıcının məsuliyyəti həqiqəti deməkdən ibarətdir. Ədalətsizlik haqqında danışmaq azdır. Həqiqəti elə deməlisən ki, o insanları tərpətsin, onların yaddaşlarına çöksün, onları düşündürsün və
narahat etsin. Yaponiyanın Nagano Universitetində çıxışı zamanı özünüzü hansı ədəbi məktəbə aid edirsiniz sualına cavabında deyir: mən humanizm məktəbinə aid edilməyimi istərdim. Əbədiyyət yolçularının hamısı bu məktəbin məzunlarıdır.